Qərb bölgəsində davam edən qeyri-sabit hava şəraiti fəsadlar törədib. Yağan güclü leysan yağışları nəticəsində çaylarda sululuq artıb, yaxınlıqdakı kəndləri sel basıb. Goranboy rayonunun bir neçə kəndinə ciddi ziyan dəyib. Goranboyda yağan güclü yağışdan sonra rayonun Nizami, Dəyirmanlar, Azad kəndlərinə sel gəlib. Nəticədə Azad kəndində 50-dən artıq ev və həyatyanı sahəni su basıb. Kənd sakinlərinə məxsus xeyli sayda toyuq cücə tələf olub, sel sakinlərin əkin sahələrini və meyvə bağlarını yararsız hala salıb. Görürsünüz, barların arxası ilə bu qayda sel, bax, burada necə gedirsə, həyatımızdan da bu qayda gedirsin. Təsərrüfatınıza ziyan dəyib? Bəli, dəyibdir. Heç nə qalmayıb. Demək olar ki, bir o böyük yağışlarımız qalıb. Yağışdan sonra gələn sel yol infrastrukturuna, Azad Nizami avtomobil yolunda olan körpüyə, Azad və Dəyirmanlar kənd tam orta məktəbinin həyətinə və zirzəmisinə, kənd tip məntəqəsinə də dolub. Gecə saatlarından etibarən aidiyyatı qurumlar əraziyə cəlb olunub. Goranboy rayon icra hakimiyyətinin başçısı yanında Fövqəladə Hallar Komissiyasının sədri və icra hakimiyyətinin digər məsul şəxsləri rayonun Azad kəndinə baş çəkiblər. Seldən zərər görən evlərə baxış keçirilib, dəymiş ziyanın hesablanmasına başlanılıb. Əraziyə ağır texnika cəlb olunmuş, kənd ərazisində dolan sel sularının qarşılanması istiqamətində işlər görülüb. Eyni zamanda tərəfimizdən Aran Regional Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarını əraziyə cəlb edilmiş və evlərə dolmuş sel sularının çəkilməsi istiqamətində işlər davam etdirilir. Tahirə Tağıyeva, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər, Goranboy.